Qaraçuxurda, mərkəzi ərazidə 81-in axırına, Astanovkaya yaxın ərazidə belə bir evimiz satışa çıxır. 2 mərtəbədir. Ev 11-in 11-ə tikilib, kupcalıdır. Qiymət də münasibdir. İzləyin, evin içi də yaxşı təmirdir. Çəkəcəm, içini də baxın. Evimizin çöl hissəsini çəkdim. İndi aşağı mərtəbədə girəndə sağ tərəfdə kuxnasıdır, öz həyətinə baxır. Girirsən sol tərəfdə zaldır. Böyük geniş zalımız var. Görürsünüz. O da öz həyətinə baxır.